Son zəng məktəb həyatının ən əlamətdar günüdür. Bu, şagirdlərin 11 il ərzində hər gün eşitdikləri zənglərin sonuncusudur. Orta məktəblə vida mərasimini unudulmaz və yadda qalan etmək üçün hər il məzunlar son zəngi böyük təmtaraqla qeyd edirlər. Əvvəllər məktəblilər ağ köynək geyib, üzərinə məzun yazılan lentlər taxardılar. Lakin indiki məzunların bəziləri qeyri-adi görünmək naminə köynəklərdə müxtəlif şəkillər çəkdirirlər. Hərçənd bəzən elə rəsimlərə rast gəlirik ki, bunun çətin ki, məktəblə əlaqəsi olsun. Rəssam Elşən Əzizoğlu deyir ki, məzunların verdiyi sifarişlərdən təəccüblənməyə bilmir. Uşaqlar bir-birindən fərqlənmək üçün fərqli bir şəkilləri üstünlük verirlər. Çalışırlar ki, digər sinif yoldaşlarından seçilsinlər. Ona görə də həmişə olduğu kimi məktəbə aid şəkillər daha az çəkilir. Loru şəkillər daha çox çəkilir. Məzunların sifariş etdiyi şəkillər arasında cizgi filmi qəhrəmanları, maşın şəkilləri və məşhur kino obrazlarına da rast gəlmək mümkündür. Bundan başqa, dünya çempionatı ilə əlaqədar bəzən məzunlar köynəklərinə futbolçu şəkilləri də çəkdirirlər. Bu cür şəkillərə daha çox oğlanlar maraq göstərir. Son zakazlarımdan biri olub ki, futbolçu şəkil olub, altından yazılıb ki, müəllim, mənim bağışlar, mən bunu seçdim. Bir dənə də səhv eləmirəmsə, yazıcı idi. O, yəni ki, uşaqlardan fərqlənmək üçün, seçilmək üçün öz yazdığı bir şeiri çəkdirmişdi. Amma öz şəkilindən bir yerdə. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri hər anı bir ömrə bərabər sevdim. Köynəyinə hansı şəkil çəkdirməsindən asılı olmayaraq son zəng hər bir şagird üçün unudulmaz olur. Axı bu 11 illik məktəb həyatının son günüdür. Ola bilsin ki, çalınan son zəng bir çox məzunlar üçün tələbəlik həyatının qapısını açacaq. Ancaq bütün məzunlara məktəb həyatının qapılarını bağlayacağı dəqiqdir. Əlvida məktəb illəri.